Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Bugün şehidim köçtü evimizden, itti gözümüzden, ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır, sen uyu şehidim, sen uyu mezarda. Mekanın cennet, cennet olsun oğul. Kebrin mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit olur. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Ana ağlama, kara bağlama, oğlun şehit olur. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Her an intizarda, vatanın oğlusan, vatanın bugün darda. Ananın feryadı duyulur oğlum arda. Sen uyu şehidim, sen uyu mezarda. Yıkılıp Abbasim nehre feraz üstte, belim sındı zem. Vətənini canı qədər sevənləri, vətən uğrunda bir an belə düşünmədən canını fəda edənləri tanıtdırmağa davam edirik. İndi təqdim edəcəyimiz süjetin qəhrəmanı şəhid Emin İsmayılovdur. Azərbaycanın haqq savaşında göstərdiyi igidliyə görə vətən uğrunda medalı ilə təltif olunan qəhrəmanımızı yaxından tanıyaq. Nə bacısı var, nə qardaşı, nə atası. Tək. Eminin anasıdır. İndi şəkillərlə ovundurur özünü. Bir neçə şəkil, paltarları və cəbhədən gələn bir neçə əşya. Emindən sonra geriyə qalanlar bunlar oldu. Və həmişə onun həsrətini çəkəcək, bax, bu iki göz. Deyirdi, yana, narahat olma. Zəng elədi mənə ayın qutusu. Qardaşım, dedim, yemin səndən fəxr edin. Dedi, ana, sizin rayonu almışıq. Dedim, qurban olub. 30 il dalınmadı. Mən sənə inanırdım ki, sən alasan ananı torbanı. O qədər sevinirdi. Deyirdim, səndən fəxr edirəm, Emin. Ana, özünə yaxşı bax. Məndən narahat olmayın. Eminin anasına yazdığı son mesaj olur. Bu sözlərdən sonra bir də ondan nə zəng, nə mesaj gəlir. Yaşıl geyimdə olan bu oğlan torpağı vətən etmək üçün son damla qanını da əsirgəmir. Məlahət İsmayılova öncə oğlunun ölüm xəbərinə inanmasa da, güllərin içindən çıxan balaca kağız parçasının üzərində yazılan ad, soyad ona gerçəkləri bir daha əyan edir. Onu artıq həm də bu görüntülərlə xatırlayacağıq. Güləriz, şən, mehriban Emin kimi. Bir də döyüşlərdə göstərdiyi igidliyə görə vətən uğrunda medalı ilə.